Qonşu ölkə Gürcüstanda vəziyyət yenə gərginləşib, Tbilisidə etiraz aksiyaları yenidən başlayıb. Nümayişçilər əvvəlki mitinglərdə xarici agentlər haqqında qanunun qəbuluna qarşı çıxanları tənqid ediblər. Konservativ Hərəkət Partiyasının tərəfdarlarının təşkil etdikləri nümayişdə sözü gedən qanunla bağlı referendum keçirilməsi tələbi də irəli sürülüb. İndiki məqamda iqtidarın aksiya təşkil etməsi isə bir neçə istiqamətdə şərh oluna bilər. Nümayişlər bir tərəfdən ləğv olunmuş qanun layihəsinin yenidən gündəmə gətirilməsi üçün zəmin yaratmaq məqsədi daşıya bilər, amma digər tərəfdən proses Tbilisinin Avropaya meydan oxuması kimi də qiymətləndirmək olar. Hansı ehtimal daha güclüdür? Bu barədə ekspertlər nə deyir? İzləyək. Gürcüstanda yenidən etirazlar alovlanıb. Aksiya iştirakçıları parlament binası önünə toplaşıblar. Əvvəlki aksiyalardan fərqli olaraq bu dəfə etirazçılar xarici agentlər haqqında qanun layihəsini, daha açıq desək, hakimiyyətin xarici təsirlərə qarşı mübarizə kursunu dəstəkləyib və ona qarşı çıxanları tənqid ediblər. Əslində müxalifətin təşkil etdiyi nümayişlərdən sonra hökumətin də müəyyən addımlar atacağı istisna edilmirdi. Çünki Rusiya qanununun analoqu hesab edilən layihənin ləğvi həmin sənədin qəbulunu dəstəkləyən hakim Gürcü Arzusu partiyasının nüfuzuna zərər vururdu. Buna görə də iqtidar düşdüyü situasiyadan çıxış yolunu hazırki nümayişlərin təşkilində gördü. Hakimiyyət bu vasitə ilə ölkədəki siyasi-ictimai dairələrə, müxalifətə, həmçinin bəzi qərb administrasiyalarına mesaj verdi ki, onun da tərəfdarları var. Amma rəsmi Tbilisinin bu planının elə də effektiv olacağı gözlənilmir. Hökumət növbəti mərhələdə öz tərəfdarlarını əlavə etiraz aksiyalarına çıxarmaqla hesab edir ki, müxalifətə və qərbin bir çox mərkəzlərinə təzyiq edə bilər, amma yanılırlar. Çünki qərb də artıq bilir ki, Gürcüstan hökuməti bir çox hallarda Rusiya ilə uzlaşır siyasi məsələlərdə. Ona görə də qərbin sanksiyaları Gürcüstan hökumətinə tətbiq edilə bilər və düşünürəm ki, bu qanun ətrafında Gürcüstan hökumətinin spekulyasiya etməsi öz əleyhinə çevriləcək. Digər tərəfdən Konservativ Hərəkat Partiyasının təşkil etdiyi nümayişin xarici agentlər haqqında qanun layihəsini yenidən gündəmə gətirmək və növbəti mərhələlərdə qəbul edilməsinə ictimai əsasların formalaşdırılması məqsədi daşıdığı düşünülür. Təsadüfi deyil ki, bugünkü aksiyalardan artıq sözügedən qanunla bağlı referendum keçirilməsi tələbi də irəli sürülüb. Amma bunu nəzərə almaq lazımdır ki, qanun qəbul edilərsə Gürcüstanda inqilabi proseslər baş verəcək. İlk növbədə bu qərbin Gürcüstandakı siyasi dayaqlarını sarsıdacaq. Eyni zamanda düşünsək ki, ölkədəki qeyri-hökumət təşkilatları və media məhz qərbin qrantları ilə mövcudluğunu qoruyub saxlaya bilir, onda Tbilisinin bu qərarı qəbul etməsi maliyyə axınının kəsilməsinə səbəb olacaq. Bu da öz növbəsində ictimai-siyasi sektorun çökməsi, müxalifətin zəifləməsinə gətirib çıxaracaq. Amma müxalifətin də bu sonluqla barışması ehtimalı real deyil. Son aksiyalarda yenidən birləşə bildiklərini göstərən əleyhdarlar qələbənin dadı ilə yenidən meydanlara axışa bilər. Odur ki, hakim Gürcü Arzusu partiyası üçün qanunun qəbul edilməsi istiqamətindəki israr risklidir. Proses hətta hakimiyyətin devrilməsi ilə də nəticələnə bilər. Hakimiyyət yaxşı gördü ki, artıq etiraz dalğalarında olan insanlar tamamən ciddi şəkildə bu prosesi tələb edirlər və bu Gürcüstan dövlətinin avrointeqrasiya prosesi bu bir dövlətçiliyin və bu Gürcüstan vətəndaşlarının əksəriyyətinin istəyi olduğunu təsdiqləyirlər. Ona görə də Gürcüstan hakimiyyəti bu riskə getməz, çünki artıq bir daha bu riskə gedərsə yalnız Qərbin və Gürcüstan əhalisinin bu qanun layihəsinlə bağlı tənqidlərini deyil, Gürcüstan əhalisinin böyük əksəriyyət tərəfindən artıq hakimiyyətdə qalma ehtimalını itirə bilər. Mənzərədən belə aydın olur ki, Gürcüstan hakimiyyəti indiki halda qərarın qəbul edilməsi istiqamətində addımların atılmasını prioritet olaraq görməyəcək. Hazırki aksiyalara bənzər situasiya yaradaraq mesaj verməyə çalışacaq ki, Gürcü xalqı yalnız Avropa meyilli deyil və əhalinin bir hissəsi heç də qoca qitəyə inteqrasiya prosesini dəstəkləmir. Bu isə ondan qaynaqlanır ki, Gürcü arzusu proseslərin bu tərzdə davam edəcəyi təqdirdə Qərbin onu tez bir zamanda hakimiyyətdən göndərəcəyini dərk edir. Çünki son zamanlarda rəsmi Tbilisi Avropaya qarşı cəbhə almış kimi görünür. Başnazir İrakli Qaribaşvilinin ölkəsindən Rusiyaya qarşı yeni cəbhə açılmayacağını deməsi də buna işarə edir. Yəni, Gürcü hökuməti Qərblə Rusiya arasında seçimini edib. Bundan sonra proseslərin daha da gərginləşəcəyini də hesaba alır. İqtidar indiki kimi nümayişdə təşkil edərək isə özünü sığortalamaq və rəqiblərinə qarşı əzələ nümayiş etdirmək istəyir.
hakimiyyətin çevrilməsi, dəyişilməsi məsələsi aktiv şəkildə gündəmə gələcək. Və bir növ hazırda atlan atdım, yəni öz tərəfdarlarını küçəyə çıxardaraq qanunun qəbulunu qəbulu məsələsini gündəmə gətirməsi bu təhlükələrə qarşı önləyici addım kimi qəbul edilə bilər. Yəni artıq belə deyək, rəsmi Tbilisi mövcud hakimiyyət bununla birinci olaraq əcələ nümayiş göstərir. Yəni qanunun əleyhinə çıxan kütlənin belə etirazçıların qərb tərəfindən dəstəkləndiyini bilirik və bir növ Avropaya qərbə Gürcüstan xalqı içində öz dayaqlarının olduğunu göstərir. Yəni bir növ müstəqil belə deyək, müstəqil siyasət yürütməyin mesajını verir. Bu müstəvidə bugünkü aksiyada Gürcüstan parlamentinin qarşısındakı Avropa İttifaqı bayrağının yandırılmasının simvolik xarakter daşıdığını demək olar.